Qoca Səmədov, İsmail Vəliyev, William Hacıyev və Nizaməddin Quliyev. Onlar kimlərdir? Bu şəxslər Dövlət Təhlükəsizlik Xidməti tərəfindən həbs edilmiş icra başçılardır. DTX-nın korrupsiya əməlinə görə həbs etdiyi icra başçılarının həbsindən bir il ötür. Bu bir il ərzində dəyişən, yaxud da olduğu kimi qalan nələr var? Kanal 13-ün bu dəfəki araşdırmasında hal-hazırda həbsdə olan bu oliqarx məmurların sahib olduqları sərvətlər yer alır. Nəzərinizə çatdırmaq istəyərdik ki, adı keçən icra başçılarının sahib olduqları varidata nə dövlət tərəfindən əl qoyulub, nə də onların dövlətə qaytarılması haqqında məhkəmədə heç bir iddia səsləndirilməyib. Qoca Səmədov Dövlət Təhlükəsizlik Xidmətinin yaydığı məlumatda bildirilir ki, 2019-cu ilin noyabr ayına dək Yevlax şəhər icra hakimiyyətinin başçı vəzifəsində işləmiş Qoca Səmədovun bu müddət ərzində vətəndaşların hüquqlarına, cəmiyyətin və dövlətin qanunla qorunan mənafelərinə zərər vuran çoxsaylı qanun pozuntularına yol verməsinə əsaslı şübhələr müəyyən edilib. Qeyd edilir ki, dövlət qayğısı olaraq işsiz vətəndaşların ictimai işlərə cəlb edilib, aylıq qazanc əldə edə bilmələri üçün dövlət büdcəsi hesabına ayrılan külli miqdarda əmək haqları ələ keçirilib, o cümlədən Yevlax şəhərində yaşıllaşdırma və işıqlandırma müəssisəsi kimi fəaliyyətinə və digər abadlıq tikinti işlərinə cəlb edildiyi rəsmiləşdirilən 133 nəfər heç bir işə cəlb edilmədən və əmək haqqı almadan adlarına açılmış əmək haqqı kartları Qoca Səmədovun tabiçiliyində fəaliyyət göstərən şəxslər tərəfindən ətraf rayonlardakı bankomatlarda nağdlaşdırılaraq Qoca Səmədova şəxsən təqdim edilməklə 236 min manat dövlət vəsaiti mənimsənilməsinə əsaslı şübhələr müəyyən edilib. Onun barəsində vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, külli miqdarda təkrar rüşvət alma, mənimsəmə və digər faktlara görə Dövlət Təhlükəsizlik Xidmətində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi açılıb. Lakin Qoca Səmədovun korrupsiyası bununla tamamlanmır. Necə deyərlər, Qoca Səmədov əsil qoca qurd imiş. Araşdırmaçı jurnalist Cavanşir Həsənli sabiq icra başçısına aid olan varidatın siyasını paylaşıb. Məlumatda bildirilir ki, ötən ilin dekabrın 19-unda Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılmış Yevlaxın keçmiş icra başçısı Qoca Səmədov 2005-ci ildə qeydiyyatdan keçmiş Ruslan Məhdud Məsuliyyətli Cəmiyyətinin təsisçisi olub. 2017-2019-cu illərdə dövlət büdcəsinə ayrılmış vəsaitlər hesabına Yevlax şəhərində abadlıq adı ilə müxtəlif şirkətlərin hesablarına köçürülmüş 616 min manat vəsaiti nağdlaşdıraraq mənimsəyib. Keçmiş icra başçısı üst-üstə 1 milyon manata yaxın vəsaiti dövlət büdcəsindən talayıb. Mətbuatda gedən yazılarda isə onu Yevlax rayonunda mərkəzdə yerləşən ən lüks obyektlərin və bahalı evlərinin olması bildirilir. Bundan əlavə, Yevlax şəhəri icra hakimiyyətinin sifarişi əsasında digər maşın və avadanlıqların satın alınması məqsədi ilə Yusif 2009 MMC-yə 29.200 manat, Yevlax şəhəri icra hakimiyyəti dəftərxana ləvazimatları və təsərrüfat mallarının satın alınması məqsədi ilə Yusif 2009 MMC-yə 18.000 manat, Yevlax şəhəri icra hakimiyyətindən əsaslı təmir işlərinin satın alınması məqsədi ilə Bayramoğlu MMC-yə 42.000 manat, Yevlax şəhər icra hakimiyyətinin cari təmir işlərinin satın alınması məqsədi ilə Bayramoğlu MMC-yə 22.350 manat. Yevlax şəhərində idarələrin, digər xərclərin maddi üzrə malların, işlərin və xidmətlərin satın alınması məqsədi ilə Yusif 2009 MMC-yə 9.000 manat. Yevlax şəhər icra hakimiyyətində inverterlərin alınması məqsədi ilə Yusif 2009 MMC-yə 28.100 manat mənimsənilib. Təxminən 415.000 manatla Yaşar xalqımız onu nağdlaşdırdı və mənə verdi. Mən də iki dəfə, üç dəfə ayrı-ayrı vaxtlarda, su səsi restoranında zəng edib, deyib ki, buradayım, aparıb orada Qoca Səmədov birbaşa özünə təqdim etmişəm 415.000. Yevlax şəhərindən deputat olan İlham Məmmədov isə Qoca Səmədovla hətta davasının düşməsindən də bəhs edib. O bildirib ki, icra başçısı qanunsuz hektarlarla torpağı mənimsəyibmiş. Onlar elə bilirlər ki, dədələrindən bunlara pay qalır. Hətta sən eləmirsən bəhsdir da. Bunun birini eləmirsən, ikisini eləmirsən, üçünü eləmirsən, yaxşı bu xeyir ola. Sənin oğlanlar da qalır da, hektarlarla götürürsən. Onun bu kətdə 10 dənə yetim kasıb var. Ver onlara, o düşdürdü 5 hektarda qalır. Bir hadisədən 2-3 ay qabaq,
çok keskin davamız düştü, yani cemaatin içinde. Resmi şekilde geldim, resmi organlara da, yani resmi bizim aidiyet yerine de. Dedim, bak vəziyyət belədir, bak bu belə olmaz. Nizamettin Quliyev. Bu şəxs DTX əməliyyatlarında ilk həbs edilən icra başçısı oldu. 19 dekabr 2019-cu ildə Nizamettin Quliyev və müavini Ramiz Tatarov xidməti otaqlarında keçirilən baxış zamanı müxtəlif vəzifəli şəxslərdən, sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərdən alınmış vəsaitlərin öz əl yazmaları ilə tərtib olunmuş siyahları, pul vəsaitləri, sənədlər, iş üzrə əhəmiyyət kəsb edən digər dəlillər götürülüb. Onların barəsində müvafiq maddələrlə DTX-da cinayət işi başladılıb. Nizamettin Quliyev Ağstafa rayonunda özünü firon kimi aparıb. Yerli mətbuatda onun haqqında heç də yaxşı fikirlər səsləndirilməyib. Sabiq icra başçısı həm işçilərinə, həm rayon sakinlərinə qarşı kobud münasibət göstərən birisi kimi yaddaşlarda qalıb. Ağstafa rayon mərkəzində qiyməti 100 minlərlə ölçülən ən lüks məkanların və bahalı evlərin olmasına dair faktlar da var. Bundan əlavə, Nizamettin Quliyevin övladının adına Bakıda Bahar Klinikası və Bahar Marketlər şəbəkəsi olmasına dair yerli mətbuatda məlumatlar bildirilib. Mətbuatda qeyd olunur ki, onun digər övladı Britaniya Ədliyyəsində aid reyestr sənədlərinə görə 2018-ci ilin dekabrın 13-də Londonda fəaliyyət göstərən Splinter Ltd şirkətində hissələri alıb və şirkətə şəriklik hüququ əldə edib. 18 may 2015-ci ildə fotoqrafiya sahəsində fəaliyyət göstərən şirkət Londonun mərkəzinə aid Airster 20 ünvanında qeydiyyatdan keçib. Bir otaqlı ev, iki otaqlı ev, üç otaqlı ev, 3000, 5000, 4000, 10000, 12000 belə vəsaitlər təqdim olunurdu mənə. Mən də dərhal onu aparıb bilən müəllimin xidməti iş otağında təqdim edirdim. William Hacıyev, Mişli rayon icra hakimiyyətinin başçısı William Hacıyev ölkə mətbuatının ən tanınmış simalarından biri hesab edilirdi. Ona görə yox ki, bu şəxs rayonlarda abadlıq işləri aparır, əhalinin sosial rifahının yüksəlməsi istiqamətində işlər görürdü. Xeyr, bunlar hörmətli William müəllimə tamamilə yad olan məsələlərdir. Çünki o, imişli sakinlərini yox, ancaq özünü və yaxın qohumlarını fikirləşirdi. William Hacıyev hələ Samuqda icra başçısı vəzifəsində çalışan gündən onun fəaliyyəti barədə bir mənalı fikirlər səsləndirilməyib. Yol verdiyi nöqsanlar daim mətbuatın gündəmində olub, silsilə yazılar dərc edilib. William Hacıyev bu ilin may ayında həbs edilib. Hakim Mədinə Bahurovanın sədirliyi ilə keçirilən məhkəmədə William Hacıyev barəsində 4 ay müddətində həbs qəti imkan tədbiri seçilib. William Hacıyev Cinayət Məcəlləsinin 308 vəzifə səlahiyyətlərini aşma, 179 mənimsəmə və 311-ci rüşvət alma maddələri ilə təqsirli bilinir. Yaxın günlərdə onun həbsxanadan şəhid və qazi ailələri adından ölkə rəhbərliyinə göndərdiyi ismaric də cəmiyyətdə bir mənalı qarşılanmadı. William Hacıyev həbs edilən yeganə icra başçısıdır ki, özünü qəti surətdə təqsirli hesab etmir. Mətbuat üzərindən araşdırmalarımız göstərir ki, İmişlinin icra başçısından həm yerli cəmaat, həm də rayonda sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslər narazıdırlar. Məsələn, bir müddət əvvəl William Hacıyevlə Neftçinin sabiq futbolçusu Maşallah Əhmədov arasında 2 milyon manatlıq borc qalma qala haqda xəbərlər yayılmışdı. Məlumata görə, Maşallah Əhmədov idmandan ayrıldıqdan sonra özünə kiçik bir MMC qurub. Daha sonra isə tanışları və illərdən bəri qazandığı dostlar sayəsində onu böyütməyə başlayıb və nəhayət rayonda həyata keçirilən abadlıq və quruculuq işlərinə qoşulub. Keçirilən tenderlərdən bir neçəsinin qalibi olub. Maşallah Əhmədovla William Hacıyevin yolları ilk dəfə Göygöl rayonunda kəsişib. Həmin vaxt söz gedən rayonun icra başçısı olan William Hacıyev məşhur futbolçunu bəzi tikinti işlərinə cəlb edib. Dövlət büdcəsindən bu məqsədlə ayrılmış vəsaitin bir qismini verərək yerdə qalanını da ödəyəcəyini vəd edib. Amma bu anlaşmadan qısa müddət sonra William Hacıyev Samuq rayonuna icra başçısı göndərilib və Maşallah Əhmədov bu rayonda tikinti işləri üzrə tenderə qatılıb. Orada da xeyli işlər görüb və bunun üçün ayrılmış pulların bir qismini ala bilib. Yerdə qalan vəsaiti isə öz cibindən xərcləməli olub. Xəbərdə iddia edilir ki, Samuqda icra başçısı ilə tanınmış futbolçu arasında narazılıq yaransa da, birinci prosesi uzatmaqla onu sakitləşdirməyə nail olub. İmişli rayonunda görülən işlərdə cəlb edilən Maşallah Əhmədov isə tamamilə müflis vəziyyətə düşüb. Bəs İmişli rayonunun deputatı seçilən Razı Nurullayev William Hacıyev haqda nə düşünür? Həbs olunan icra başçıları olsun, nazir müavinləri olsun, ümumiyyətlə, nə qədər həbs olunan
və rüşvətə görə işdən azad olunan və yaxud xalq üçün elan olunmaya belə pis əməllərinə görə işdən çıxarılan yüksək çinli məmurların dövlət büdcəsinə hansı məbləği qaytarması ilə bağlı məlumatlar verilmir. Bax, bunun özü doğru hal deyil. Mən buna doğru yanaşmıram. Mən bunu bəyənmirəm. Çünki hər bir məmur işdən çıxarılanda və yaxud həbs olunanda onunla bağlı nə qədər mənimsədiyi məbləq ortaya çıxır, mediada yayılır. Və xalqa maraqlıdır ki, bu pul geri qayıdır, yoxsa qayıtmır. Amma qaldı ki, William Hacıyev ilə bağlı, məsələlər aydın oldu, yəni cəmiyyətə çəkdilər, göstərdilər, günahları deyildi və s. Amma onun götürülən pulların geri qayıdıb qaytarılması ilə bağlı mənim məlumatım yoxdur. Açıq, heç bundan maraqlanmamışam da, çünki bu istintaq orqanının işidir. İsmail Vəliyev. Neftçala İcra Hakimiyyətinin sabiq başçısı İsmail Vəliyev Azərbaycan Respublikasının sabiq baş prokuroru İsmət Qayıbovun başçısı oğludur. O, 31 oktyabr 1959-cu ildə Gəncə şəhərində anadan olub. 1981-ci ildə Bakı Dövlət Universitetini bitirmiş, əmək fəaliyyətinə 1981-ci ildə Əli Bayramlı şəhəri Xalq Deputatları Sovetinin İcraiyyə Komitəsində Ümumi Şöbənin müdiri kimi başlamışdı. Azərbaycan Respublikası Prezidentinin 20 aprel 2011-ci il tarixli 1470 nömrəli sərəncamı ilə Neftçala rayon icra hakimiyyətinin başçı vəzifəsinə təyin olunmuşdu. O, DTX-nın keçirdiyi əməliyyatlar zamanı həbs edildi və rüşvət, mənimsəmə, vəzifə səlahiyyətlərindən sui-istifadə və s. əməllərinə görə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirildi. İsmail Vəliyev Neftçalada balıq biznesinin olması ilə yerli mətbuatda dəfələrlə gündəmə gəlib. Neftçalanın bütün gediş-gəlişli yerlərində özünə yeməkxana tikdirən İsmail Vəliyev rayonun iş adamlarının kabusuna çevrilibmiş. Dövlət fondundan olan və su çıxmayan 1000 hektardan artıq otlaq sahəsinin pambıq əkmək adı ilə fermerlərdən zorla alan İsmail Vəliyev rayonda heyvandarlığın inkişafına da ciddi ziyan vurub. Pambıq əkmək adı altında fermerlərdən zorla aldığı otlaq sahəsində isə pambıq əkməyib. Taxıl əkərək özü üçün pul qazanıb. Yəni, faktiki olaraq Neftçalanın icra başçısı rayonun bütün gəlirli sahələrini ələ keçirib və rayonda əhalinin gəlirlərinin azalmasına səbəb olub. Təsərrüfat Neftçala rayonu Qoltuq qəsəbəsi Enullayev küçəsində yerləşir və rayon icra hakimi Vəliyev İsmail müəllimə məxsusdur. Mən İbrahimov Rafiq, müstəcəb oğlu, bu bazarda işləyirəm. Bu bazar Neftçala rayon icra hakimiyyətinin başçısı İsmail Vəliyevə məxsusdur. Bəli, Rəsulov Hikmət, Yaveroğlu, icra başçısı İsmail Vəliyevə məxsus, Gürsan Zolaqda yox, biz burada tamək qıraxırıq. Çək sənəm təxmini gedirdi, yəni ki, heç bir sənədi yoxdur. Pambıqçılığa gəlincə, İsmail Vəliyev bu sahədə də rayona ziyan vurub. Neftçalada pambıq emalı zavodu olduğu halda icra başçısı yığılan pambıqın böyük hissəsini emal olunmaq üçün Gəncəyə yollayırmış. Sual olunur, nəyə görə Gəncəyə? Əgər Neftçala pambıq zavodunu gücü yetərli deyildisə, ki yetərli idi, niyə Salyana, Sabrabada yox, məhz Gəncəyə? Çünki sabiq icra başçısı əslən Gəncədəndir və Gəncə pambıq əyrici MMC-də paya sahibdir. Bundan əlavə, İsmail Vəliyev Antedi MMC-nin Metat MTK-nın şəriklərindən biridir. Özü həbsdə olsa da, buradan gələn gəlirlərlə ailəsi məşğul olur. İqtisadçı Natiq Cəfərli kanalımızın suallarını cavablandırıb və dövlət büdcəsindən mənimsənən məbləğlərin büdcəyə qaytarılması prosesinə münasibət bildirib. Bu prosesin gedişatı haqqında fikirlərini bölüşüb. Qanunla nəzərdə tutulur təbii ki, dövlət əmlakının mənimsənilməsi və o dövlətə dəyim işliyanın geri qaytarılması prosedurları var. Çox güman ki, amma onların itham olunduqları maddələr daha çox başqa maddələr üzərinə fokuslanıb. Yəni, vəzifə səlahiyyətlərinin aşılması və vəzifədən su istifadə halları. Yəni, bunun üzərinə fokuslanır əsasən. Korrupsiya işləri, korrupsiya əməlləri ikinci, üçüncü plana getirir və şəxsiləşdirilir. Yəni, o zamanda bu da nəyə görə belə bir problemlər yaşanır? Bizdə Azərbaycanda korrupsiyonerlər laf girişindən tutmuş ən sırasına qədər qırnaq içində daha ağırlıqlar da. Öz adlarını heç nə olmur. Əksəriyyət əmlakları da, daşınan daşınmaq mülkləri də qohumlarının, tanışlarının, ailə üzvlərinin, dostlarının adına olur. Və bunu məhkəmə
də bunu sübut eləmək çox çətindir açıq. Yəni ona görə də başqa maddələri önə çəkərək, başqa maddələrlə onları ittiham edərək həbs cəzasına çatdırılması prosesinin şahidi oluruq. Çünki hansısa icra hakimini tutursanız da onun adına maksimum bir maşın ola bilər və yaxud da bir mənzil ola bilər. Başqa mülkiyyətinin böyük əksəriyyəti söz adına olur. Ona görə də burada bir prosedur çətinlikləri var və onların mənimsədiyi əmlakın miqdarını ölçmək və geri qaytarılması çətin olur. Amma məhkəmə qərarı ilə dövlətə dəymiş ziyan təsbit olmaqsa, bu zaman həmin insanların o dövlətə dəymiş ziyanın geri qaytarılması ilə bağlı məhkəmə qərarı mümkündür və verilməlidir. Sonda qeyd edək ki, ad çəkilən rayonlarda ölkə başçısı tərəfindən yeni icra başçıları təyin edilsə də, onların rəhbərlik etdikləri rayonda müsbət işlər görmələri barədə hələlik yerli mətbuatda hansısa xəbərə rast gəlmədik.